Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şah balı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Ukrayna Silahlı Qüvvələri işğalçı Rus ordusuna məxsus R-330C JTL markalı avtomatlaşdırılmış rabitə stansiyasını və bir neçə döyüş texnikasını artilleriya zərbəsi ilə məhv edib. Görüntülər Ukrayna Telegram kanallarında yayılıb. Həmin görüntüləri təqdim edirik.